Hələ uşaqlıqdan istedad və bacarığı ilə rejissorların diqqətini cəlb edən Fidan Quliyevanın 12 yaşı var. O, Lənkəran şəhər 6 saylı məktəb liseyin 6-cı sinifində oxuyur. Həmçinin Həqiqət Rızaev adına 2 saylı uşaq musiqi məktəbinin fortepiano sinifində təhsil alır. Hər gün dərslərini hazırlayan kimi üst tutur anasının çalışdığı Nəcəb bəy Vəzir adına Lənkəran Dövlət Dram Teatrına, sakitçə tamaşaçı zalına keçib oturacaqlardan birində əyləşir. Opera tamaşaçı kimi deyil, gələcəkdə peşəkar aktrisa olmaq üçün gəldiyini deyir. Yaşının az olmasına baxmayaraq, aktrisalıq sənətinə olan sevgisini əsl püxtələşmiş sənətkar kimi ifadə edir. Anamın məşqlərinə baxmışam, tamaşalarına baxmışam və bu məndə aktrisalıq sənətinə böyük həvəs yaradıb. Bir çox məşhur aktyor və aktrisalarımızın obrazlarını izləyən balaca qəhrəmanımızın sənətindən bəhrələndiyi isə məhz Nəsibə Zeynalovadır. Ustad sənətkarın filmlərini həvəslə izləyən balaca Fidanın indi ən böyük arzusu gələcəkdə tanınmış aktrisa olmaqdır. 3 yaşımdan bağçada səhnəciklərdə iştirak eləmişəm. Biraz keçdikdən sonra teatrda rollar almışam. Ondan sonra seriallarda çəkilmişəm. Bugünə kimi Sovqat, Dəmir Qadın, Herastatı Unudun, Qırmızı Papaq, Tülkü Tülkü Tümbəki və digər teatr tamaşalarında, xalq artisti Gülağa Məmmədov haqqında çəkilən sənədli filmdə, müxtəlif televiziya seriallarında, bədii filmlərdə canlandırdığı obrazlara həyat verən Fidanın qazandığı uğurlar onun parlaq gələcəyindən xəbər verir. Ay qarınqulu, anam indi sənə elə bir söz deyəcək ki, sevindiyinlə xoray yadından çıxacaq. Az yaşlı olsa da uğurları çoxdur Fidanın. Bizə isə uğurlarının davamı gəlsin. Bugünkü bayramın mübarək Fidan demək qalır. Aytən Sakit qızı Şahin Mirzəyev, Lənkəran.